Hörmətli izləyicilər, hər vaxtınız xeyirli olsun. Xırdalan şəhərində Mərkəzi yolun Heydər Əliyev prospektinin üzərində sizə yeni bir mənzil təqdim edəcəm. Deməli, qanuni 3 otaq kimi proyektdir. Belə proyekt yoxdur satışda. 2 dənə çökəlmədir, çox gözəl mənzildir. Yəni daxili sahəsi 84 kvadrat metrdir. Çöldən çölə təxminən 90 kvadrat metrdir. Girişin solunda yerləşir hamam otağı. Hamam otağı ilə sanitar qovşaq ayrı-ayrılıqda nəzərdə tutulub. Belə düzbucaqlı formasında çox gözəl koridoru var. Bina hündür mərtəbəlidir. Mənzilimiz yerləşir 5-ci mərtəbəsində. 2 sürətli lift, yeraltı və yerüstü avtomobil dayanacağı mövcuddur. Burada isə deməli sanuzeldir. Dəhlizin sonunda yerləşir mənzilimizin qonaq otağı ilə mətbəxi. Burada isə yataq otaqlarıdır. Çox keyfiyyətli təmir edilib. Otaqların döşəməsi parketdir. Birinci yataq otağı idi. Bura baxdıq. Burada yerləşir mənzilin növbəti yataq otağı. Otaq ölçüləri əladır. Yəni mükəmməl otaq ölçülərinə malikdir. Burada dəhlizin sonunda yerləşir mənzilimizin zalı. Zalı da yenə çox gözəl. Bax belə bir zal. Zaldan mətbəxə keçid var, amma mətbəxin də öz pəncərəsi mövcuddur. Bütün otaqlara deməli rahatlıqla işıq düşür, havalandırma mümkün. Və burada mətbəxin ölçüsüz pəncərəsi və eyvana çıxışı var. Belə bir mətbəx, su, qaz, işıq daimidir, iki sürətli lift, yeraltı və yerüstü avtomobil dayanacağı. Qiyməti də təmirsiz mənzildən aşağı satılır. Təcili satıldığı üçün 122 min manat qiymət təyin edilib bu mənzilə. Yəni bir otaq qiymətinə sizə 3 otaq gördüyünüz bu mənzili təklif edirik. Təmirsiz qiymətə satılır. Almağa tələsin. Daha geniş informasiya üçün əlaqə saxlayın. Sağlıq olsun, yenidən görüşərik. Hələlik, sağ olun.